Müşfik dünyaya şair gelmişti. En azı ona göre ki damarlarında akan kanın yaddaşında şairlik vardı. Atası Mirza Qadir İsmailzade şair idi. Müsagi təxəllüsüyle şiirler yazmıştı. Bütün başka yazdıkları bir yana, Müslüm Magomayev ile birge Şah İsmail operasının librettasını işlemişti. Doğrudur, sonralar onunla Müslüm Bey arasında kimin müəllifliyinin harda başlanıp harda bitmesiyle bağlı ciddi höcətler ve çekişmeler de yaranmıştı. Ve bu ihtilaf üzücü məhkəmə tartışmalarına gelip çıkmıştı. Bu barədə bütün ayrıntıları ilə hələ 1987-ci ildə Müslüm Magomayev haqqındakı Yaşıl Yarpaq yazımda ayrıca bəhs eləmişəm. Amma indi Mirzə Qədir İsmailzadəni xatırlamışkən bir unudulmuş beytdə gərək dayanam. O beyt haqqında gərək sizə bəzi təfərrüatları söyləyəm. Söyləyim ki, unudulmasın. Bunu mənə Müşfiqin gənclik dostu, qardaş qədər sevdiyi Əkrəm Cəfər söyləyib. Ona da Müşfiqin özü. Atasından qalan əl yazmalar içərisində Müşfiq farsça bir beyt tapıbmış. Müəllif göstərilməyibmiş. Müsaqi tək ana dilində yox, fars dilində də şiirlər yazırmış. Ona görə də Müşfiq tərəddüdlüymüş. Bilmirmiş ki, bu şiir atasınındır, yoxsa atasının hansısa klassikin irsindən bəyənərək köçürdüyü misralardır. Müəllimlərim, klassik ədəbiyyatın çox sirlərinə dərindən bələd olan Mübariz Əlizadədən, Rəhim Sultanovdan, Məmməd Ağa Soltandan, Rüstəm Əliyevdən də bu barədə xəbər almışdım. Onlar da bu beyti eşitmişdilər, bilirdilər, amma mənbəyindən xəbərsizdilər, müəllifini tanımırdılar. Aradan illər ötüb, bu müddətdə çox kitablar vərəqləmişəm, çox əl yazmaları qaldırmışam. Həmin açıq suala cavab mənə də rast gəlməyib. Belə sahibi bilinməyən, ya dəqiq bilinməyən, yiyəsiz söz gövhərlərinə orta əsrlərdə laədri deyiblər. Buymuş Müşfiqin təkrarlamağı xoşladığı laədri beyt. Amed o rəfti nəfəs, pəst o boləndi in rəhəst. Ta nəfəs həst, rahi zindəgi həmvar nist. Gəlib gedən nəfəs yoldu, yoxuş kimi inər qalxar. Ömür yolu hamar olmaz, nə qədər ki nəfəsim var. Onsuz da enişli yoxuşlu olan həyatı da çox gördülər Müşfiqə. O şair idi. Hər böyük şair desə, peyğəmbərlik fəhmi var və Müşfiq qəmli qismətini irəlicədən duymasaydı, qəfil və namərd ölümün hələ xeyli aralıda olduğu əyyamlarda yəqin ki, belə yazmazdı. Ah, mən gündən günə bu gözəlləşən, işıqlı dünyadan necə əl çəkim. Bu yerlə çarpışan, göylə əlləşən, dostdan, aşinadan necə əl çəkim. Gecələr sayrışarkən ulduzlar lalə kimi, işıqlar jalə kimi çilənib dağlarkən ətrafa damla damla, ən yaxın bir adamla nə gözəldir dinləmək suların nəğməsini, təbiətin səsini.
nə gözəldir dolaşmaq isti yay fəsilləri bu sərin sahilləri. Nə gözəldir səhərlər bizim böyük ruhumuz, aşıb daşan duyğumuz, şəklindəki sulardan baxaraq ləzzət almaq, bu mavi şiirə dalmaq. Dalğalar kimi qalxmaq, dalğalar kimi enmək, bəzən ürküb çəkinmək, hər dalğa bir kişniyən bəyaz yallı at kimi, bizim bu həyat kimi. Günlər vardı ki, həyat onlar üçün elə kişnər bir kəhər kimi idi. Dünya bir şiir timsalında idi. Həyat onların nəzərində sonsuz, dünya rəngbərəng idi. Həyatın həm də qar tüzü, dünyanın həm də idbar sifətləri ola biləcəyini ağıllarına belə gətirməzdilər. Başlarına gəldi. Şair yeni-yeni sözlər bulacaq, kainat olduqca şiir olacaq. Müşfiqin inandığı bu həqiqət idi. Ancaq kainat durduqca var olacaq, şiir möcüzəsini doğuranlardan neçəsinin, yalnız və yalnız onlara məxsus sehirlə, yüz minlərlə söz arasından sonalayıb seçdikləri, duyğu və düşüncə kəməndinə saldıqları, təkrarsız şiirlərə döndərdikləri eşidilməmiş, oxunmamış nə qədər misra 1937-ci ilin yayında payızında kibrit vurulub yandırıldı. Cavidin, Cavadın, Seyid Hüseynin, Mümtazın, Sanılının, Müşfiqin son əsərlərinin əl yazmaları heç kəsə yerə yolmayan kağız parçaları kimi külə döndərildi. Amma əsl həqiqət elə Müşfiqin dediyi həqiqətdir. Şair yeni-yeni sözlər bulacaq, kainat olduqca şeir olacaq. Nə qədər kainat var, əlbəttə ki, şeir olacaq, insan duyğusu gözəllikdən zövq alacaq. Nə qədər Azərbaycan var, Müşfiq yaşayacaq. Nə qədər millətimiz var, dilimiz var, Müşfiqin şeiri Azərbaycan insanının qəlbində, düşüncəsində, dilində yaşayacaq.